belə bir funksiya sualı verilir. F2x plus 1 bərabərdir 2x minus 2-yə və f funksiyasının tərsinin 4 qiymətinin bizə cavabını istəyir. Deməli, biz bilirik ki, funksiyanın təyin oblastı ilə qiymətlər çoxluğunun yerini dəyişdirdiyimiz zaman funksiyanın tərsi əmələ gəlmiş olur, 2x plus 1-ə bərabərdir. İndi, f mənfi 1, 4, təyin oblastından götürmüş 4 qiyməti 2x minus 2 qiymətinə bərabərdir. Yəni, 2x minus 2 bərabərdir 4-ə, 2x bərabərdir 6-ya, x də nəyə bərabərdir uşaqlar? 3-ə bərabərdir. İndi x 3-ə bərabərdirsə, eyni qiyməti sağda da yerinə qoyduğumuz zaman, yəni 3-ü bir növ yerinə qoyduğumuz zaman cavabı nə olacaqdır? 7 olacaqdır ki, yoxlayırıq da, x-in yerinə 3 qoyduğumuz zaman 3-kin 6, 6-dan 2 çıxanda 4 deyir. Cavab hansı bənddir? D bəndidir. Belə bir sual.